Biz ənənəvi dəyərlər üzərində dövlət qururuq. Böyük kiçik var. Onu biz qorumalıyıq. Gənclər də bax, məni eşitsinlər. Daima böyük kiçik məsələsinə fikir versinlər. İndi bəzi ölkələrdə buna fikir verilmir. Qadınlarla kişilər arasında artıq fərq qoyulmur. Amma biz ənənəvi cəmiyyətdə yaşayırıq və yaşamalıyıq. Qadınlara hörmət etməliyik. Onları biz qorumalıyıq. Onları müdafiə eləməliyik. Onlar bizi yox, biz onları. O gender bərabərliyi var, biz də bunu qəbul edirik. Amma biz ənənəvi düşüncədən kənarda yaşaya bilmərik. Və gənc nəsil də bunu bilsin. Yaşlara hörmət olunmalıdır. Yaşına görə, ağ saqqal, ağ bilçək. İndi bəziləri istəyirlər ki, bizim lüğətimizdən bu sözlər çıxsın. Necə ki, bəzi ölkələrdə. Orada baxanda adam dəhşətə gəlir. Sonra da bizə deyilir ki, gəlin, bizə inteqrasiya eləyin. Mən bir dəfə demişəm, hələ Avropada o iqtisadi böhran baş alıb gedəndə dedim ki, biz hara inteqrasiya etməliyik? Böhrana hara inteqrasiya etməliyik? Stop İslam deyənlərə hara inteqrasiya etməliyik? Arvadla kişi arasında fərq görməyənə mən artıq da dərinə getmək istəmirəm. Biz qətiyyən ora inteqrasiya etməyəcəyik.